Salam, hər vaxtınız xeyir. İctimai müzakirə efirdədir. Təqdimatçınız Kamran Mahmudoğlu. Bugün biz Qarabağ konflikti barəsində danışacağıq. Uzun illərdir davam edən Qarabağ münaqişəsi hələ də səngimək bilmir və getdikcə xalqlar arasında olan münasibətlər getdikcə daha da alovlanır. Elə bu barədə biz bugünləri ictimai müzakirədə müzakirəyə çıxarmışıq bütün bu mövzunu və qonaqlarımız konfliktoloq Elxan Mehdiyev, təşəkkür edirəm gəldiyiniz üçün, salam edirəm sizi və siyasi şərhçi Nəsim Məmmədlidir. Hər vaxtınız xeyir olsun Nəsim Bey. Xoşdur sizi burada görmək və eyni zamanda auditoriyanı da salamlayıram və təşəkkürümü bildirirəm gəldiyiniz üçün. Yer gəlmişkən ikinci hissə tamamilə sizə həsr olunacaq və siz bu müzakirənin aktiv iştirakçılarına çevriləcəksiniz. Ekspertlərimiz sizin suallarınızı cavablandıracaqlar. Beləliklə başlayırıq. İlk öncə mən Elxan Bey'den soruşmaq istəyirəm ki, bayaq da qeyd elədim, uzun illərdir davam edən bu münaqişə və xalqlar arasında münasibətlər getdikcə daha da kəskinləşir. Sülhə yer var mı? Bu sual biraz Amerikan sayağı sual oldu. Yəni, elə bil ki, buradakı mövcud reallığa biraz uyğun gəlmir həmən sual. Birincisi, burada xalqlar arasında münasibətlərdən söhbət getmir. Götürsən, xalqlarımız çox yaxşı yaşayır. Gürcistanda, Rusiyada, hamısı iş birliyindədir. Toy eləyirlər bir yerdə, bir-birinin konsertində olurlar. Yəni, bu baxımdan bu xalqlar arası məsələ deyil. Bu, daha çox bu ərazi bir iddiası üzərində qurulmuş işğaldır. Və biz həmişə də Azərbaycanda bax bu termin məsələsinə ən az fikir verirlər ki, biz deyirik Qarabağ konflikti, münaqişə, bu bir işğaldır. Siz deyirsiniz münaqişə, bu faktiki olaraq erməni argumentlərinə çox kömək eləyən bir argument olur. Münaqişədir, deyir. Münaqişədir de heç kim günahkar deyil. Münaqişə varsa deməli hər iki tərəfin burada günahı var. Hər iki tərəfin hərəkəti nəticəsində bu münaqişə yaranır. Ona görə biz daha yaxşı olar ki, deyək ki, erməni işğalı. Bu işğaldır, işğal davam edir. Əgər siz baxsanız İsrail-Fələstin məsələsinə, orada heç kim demir Fələstinlilər ki, İsrail-Fələstin münaqişəsi. Bunlar deyir işğal. İşğal nə vaxt itsə, işğal nə vaxt bitsə, o zaman da sülh olacaq. Ona görə ilk növbədə biz bu dünya bir də siyasi dünya termin davasıdır. Dil davasıdır, dil, siyasi dil davasıdır. Siz siyasi dili necə qursanız, diplomatiyada da qalib gələrsiniz. Yəni o istiqamətdə gedərsiniz. Amma yoxsa biz hər şeyi qarışdırırıq. Məsələn, Azərbaycan mətbuatına baxın, hər şeyi qarışdırır. Heç liderləri də qarışdırır, siyasi rəhbərlikdə. Bilmirsən nə deyir, pərakəndə. Tamamilə pərakəndə danışır. İndi son aprel əməliyyatı fonunda verilən bəyanatlar da hamısı qarışıqdır. Terminlərin qarışığı, bir vahid bir yanaşma yox. Və o da son 20 ildə elə bax bu pərakəndə termin qarışıq məsələlərin bir məcmusudur desək səhv etməliyiz. Bu baxımdan deyirsiniz, sülhə yer var mı? Sülhə yer olması üçün gərək işğal bitə. Məsələ də indi onun üstündədir. Bu, burada regionda vəziyyət, Azərbaycan-Erməni arasında olan vəziyyət hərbi məsələdir. Burada hərbi işğaldır. Əgər hərbi işğal yetərsə, bitərsə, o zaman sülh yaranır. Amma o tərəf deyir ki, mən bu torpaqları tutmuşam, hərbi yolla tutmuşam, qan tökmüşəm, tutmuşam və yenə də onun üçün savaşmağa hazıram. Azərbaycan xalqı, Azərbaycan dövləti əgər buranı vətən sayırsa, savaşa girərsə, biz yenə savaşarıq. Yəni, erməni tərəfinin baxışı budur. Və deyir ki, biz kompromislərə də hazırıq. Yəni, mən 1 aprelə kimi olan məsələni sizə izah etmək istəyirəm. Və deyir ki, biz kompromisləri də hazırıq. Yəni, müəyyən bir neçə rayonu, bizim dediyimiz kimi 7 rayonu yox. Bir neçə rayonu biz qaytararıq kompromis, bunlar onu kompromis sayır. Və əvəzində siz də Dağlıq Qarabağın Azərbaycandan ayrılmasına razılıq verəsiniz. Və 22 il idi, bu məsələ belə davam edirdi. Amma indi bu aprelin önündə
əvvəlində olan hərbi əməliyyat bütün bu məsələni köçündən dəyişmişdir. Həm beynəlxalq baxışı dəyişmişdir, həm ermənilərin yaratdıqları mifi darmadağın etmişdir öz ordusu haqqında və bu məsələ ətrafında yaratdığı mifi. Həm Azərbaycan, həm Dünya Birliyinin və həm sədrlərin məsələyə baxışını tamamilə dəyişdirmişdir. Beynəlxalq ekspertlərin və siyasətçilərin fikrini tamamilə dəyişmişdir. Və Azərbaycan ordusunun həqiqətən müasir bir ordu halına düşdüyünü şahid olmuşlar ki, Azərbaycan ordusu güclü, müasir silahlarla təchiz olunmuş bir haldadır. Erməni ordusu və cəmiyyəti isə olduqca geri qalır. Yəni, bax, belə bir durum Azərbaycan indi həm və o biri tərəfdən bu məsələdə siyasi baxımdan bütün dünya birliyi Azərbaycanı faktiki olaraq sakitcə dəstəkləmişdir. Sadəcə Azərbaycan daha da qətiyyətli və olmamış iradə göstərməmiş, yəni onun siyasi rəhbərliyi. Ordu, əskərlərimiz, zabitlərimiz böyük qəhrəmanlıq göstərmiş, amma siyasi rəhbərlik zəiflik göstərmişdir. İndi durum belədir, amma yenə də indiki dönəmdə hərbi, siyasi üstünlük Azərbaycanın tərəfindədir. Erməni tərəfi faktiki olaraq bir knockdowna düşüb, bu idman dili ilə desək, o yerə sərilib və özünün gücsüz, zəif olduğunu görüb, siyasi və diplomatik dairələrdə özünün ümid etdiyi heç bir dairədən dəstək almayıb, tam izolyasiyadadır. Ordusunun da Azərbaycan ordusu qarşısında gücsüz qaldığının şahidi olub. Əhalisi, həmin da Qarabağda yaşayan ermənilər qaçıb böyük bir ərazidən və özləri də vahimə içindədir. Bu baxımdan durum belədir. Amma Azərbaycan isə hələ ki bir ay keçib bu vəziyyətdən siyasi baxımdan istifadə edə bilmir. Hələ ki özünün bir ortaya qoyduğu təşəbbüs yoxdur. Düşünürəm ki, onlar həmsədirlərə və yaxud Rusiyaya ümid edir ki, onlar bu vasitəçilik edəyə bir şey ortaya qoyar. Amma erməni tərəfi də çalışır ki, vəziyyətdən çıxsın. Belə. Nəsim bəy, siz nə düşünürsün bu arada? Doğrusu, İlxan bəy kifayət qədər ətraflı məsələ ilə bağlı fikir ifadə elədi. Bu görünən məsələ budur ki, doğrudan da bu işğaldır. Bunun işğal olduğunu və xüsusilə problemin özünün həllindəki çətinliyi, onun mahiyyətini izah eləmək üçün təxminən bir neçə məsələ var ki, onlara bir fikir kimi baxmaq lazımdır. Əvvəla, münaqişənin kökü hardan qaynaqlanır, səbəblər nə olub? Yəni, bu kifayət qədər dərin tarixi səbəbləri var bu problemin. Onun qaynaqlanıb gəlməsi, həm Çar Rusiyasının İran-Türkiyə arasındakı müharibədən qaynaqlanaraq uzun müddət ermənilərin köçürülüb əraziyə yerləşdirilməsi, burada özlərinə dövlət qurması son əsrin əvvəlində. Yəni, bu tarixi məsələlərə tam şəkildə girmək yəqin ki, auditoriyamızda bilir o tarixi, ona ehtiyac yoxdur. İkinci mühüm səbəb münaqişədə itkilərin sayı və mahiyyəti ilə bağlıdır və bir də o amansızlığı ilə. Yəni, dünya əslində bir çox müharibələr görübdür. Xüsusilə 2-ci dünya müharibəsində 60 milyondan çox insan həyatını itirdi. Amma sonda yenə bir sülhə, bir barışa gəlindi. O, bir-biri ilə kifayət qədər ağır düşmənçilik eləyən tərəflər bir masa arxasında da oturdu, bir yerdə də barışıb bir masa arxasında gələcək strategiyada müəyyən eləyə bildilər. Amma erməni-Azərbaycan arasındakı problemin kökləri çox həddən artıq mürəkkəbdir. Bu mürəkkəblik bundan qaynaqlanır ki, bayaq dediyim kimi, bunun həm tarixi kökləri başqa böyük qonşu dövlətlərimiz tərəfindən yaradılıb, həm də bizim bu erməni qonşumuz kifayət qədər əsası olmayan, faktiki reallıqdan çox uzaq olan böyük bir Ermənistan ideyası ilə öz əhalisini kifayət qədər bizdə, yəni bu türklərə qarşı agresiv şəkildə formalaşdırıb. Yəni, onun erməni toplumu bugün heç bir halda güzəşdə hazır deyil. Qarşısındakini yalnız məhv edərək bu coğrafiyada yaşamağı düşünür. O düşünür ki, daha böyük bir dövlət qurmalıdır, daha böyük bir ərazilərə sahib olmalıdır. Və bu çox bizim bugün mövcud münaqişənin həllində, problemin həllində çox ciddi problemlərdən biridir. Və nəhayət, üçüncü amil odur ki,
Bizim böyük qonşularımızın burada kifayət qədər maraqlarının o ziddiyyət nöqtəsidir. Orada onların elə bir maraqları var ki, münaqişənin həllini onlar heç bir halda imkan vermirlər. Bu baxımdan təbii ki, bizim sülh təşəbbüslərimiz də Azərbaycan tərəfindən, müharibə təşəbbüslərimiz də bir mənalı olaraq tam öz iradəmizdə deyil. Bu iradəyə tam şəkildə sahib olacaq Azərbaycan tərəfi bir imkana sahib deyil. Orada o böyük güclərin rolu xüsusilə danılmazdır. Amma bir subyektiv amil var, bu da hər iki tərəfin hakimiyyətləri ilə bağlıdır. Biz nə qədər ağır olsa da deməliyik ki, bu problemin həllinin belə mürəkkəb şəkildə davam etməsində hər iki tərəfdə mövcud olan antidemokratik hakimiyyətlər də maraqlıdır. Çünki onlar da bu və digər şəkildə öz toplumlarına qarşı münasibətdə həmin problemdən yararlanmağa çalışırlar. Öz toplumların bəzən hətta nə qədər sərt səslənsə də şantaj eləyirlər həmin o müharibə təhlükəsi ilə. Ona görə belə geniş baxanda münaqişənin həlli ilə bağlı, problemin həlli ilə bağlı deyə biləcəyim fikir bundan ibarətdir ki, Azərbaycan dövlətinin, Azərbaycan hökumətinin münaqişənin həlli ilə bağlı normal konsepsiyası mövcud deyil. Yəni, belə bir baxış hələlik İlxan bəy də çox haqlı olaraq qeyd elədi. Həmin o hərbi əməliyyatların gedişində, ondan sonraki proseslərdə də bu açıq aydın görünür və görünür ki, bizim ən çox elə narahat eləyən məsələ bu olmalıdır. İlxan bəy, siz qeyd elədiniz ki, ölkənin xaricində, Gürcüstanda azərbaycanlılar və ermənilər çox mehriban şəraitdə yaşayırlar, amma ölkənin daxilində eyni sözləri demək mümkün deyil. Misal üçün, Azərbaycanda, Nəsim bəy vurğuladı, Ermənistanda türklərə qarşı münasibət necədir və Azərbaycanda da misal üçün, kimsə kimisə aşağılamaq istəyəndə onu erməni deyə belə aşağılayır, təhqir edir. Yəni, bu da bir təbliğatın, bir siyasətin nəticəsidir. Bundan sonra yer gəlmiş Dağlıq Qarabağ Azərbaycan Respublikasının ərazisidir və Dağlıq Qarabağda erməni əhali var, yəni hansı ki Azərbaycan vətəndaşları hesab olunurlar və onlar sabah Azərbaycanda bir yerdə yaşamalı olsalar, növbəti bir münaqişənin və yaxud da ki insan qətillərinin biz şahidi olmayacaq və yaxud da bunun qarşısını necə almalı? Düşünürəm ki, yox. Çünki Azərbaycan, əgər sabah Dağlıq Qarabağ üçün status müəyyən edilirsə, Azərbaycanın suverenliyi tərkibində olursa, o da Azərbaycanın dövlətinin təminatı altında olur. Və ümumiyyətlə, Azərbaycan xalqında elə bir indi o 90-cı illər ya 80-in sonlarında olan o fikir, yanaşma belə deyək, çox cüzi səviyyədədir. Mən deyərdim, sıfır səviyyəsindədir. Yəni, belə bir fikir də artıq cəmiyyətdə hakim deyil ki, onları oradan çıxartmaq, ya onlar oradan geçsinlər, orada yaşamasınlar. Əksinə, indi Azərbaycan xalqı da torpaq itirməyin qiymətini bilir və ona görə onların da orada yaşaması heç də, çünki Azərbaycanın dövlət təhlükəsizliyinə və Azərbaycan xalqının yaşayışı üçün heç də bir zərəri yoxdur. Əksinə, əgər Azərbaycan öz suverenliyində status əldə edirsə və ermənilər orada yaşayırsa, təbii ki, onların da təhlükəsizliyi məncə ən öncə qorunmalıdır ki, sübut etsin ki, Azərbaycan əvvəllər də dediyi kimi öz subyektlərinin təhlükəsizliyinə təminat verir. Ona görə mən heç düşünmürəm ki, bir də ki, Dağlıq Qarabağ erməniləri ilə o ətrafda yaşayan azərbaycanlılar həmişə çox yaxşı münasibətdə olub və indiyə kimi də onların o yaddaşları, xatirələri qalır. Hələ mən onun üçün hələ faktlar da deyə bilərəm. O 88-ci ildən sonra hadisələr başlayandan sonra 91-ci ildə, 92-ci ildə Dağlıq Qarabağdan azərbaycanlıları, ermənilər etnik təmizləməyə başlayanda orada daha çox kənardan gələn qüvvələr rol oynayırdı. O vaxt yadınızda deyirdilər saqqallılar. Hamısı ya Ermənistandan ya da xaricdən gələn ermənilər bu işdə rol oynayırdılar ki, yerli əhalini çıxartsınlar. Məsələn, mən Melton Melkonyan var, onların o terrorçu erməni. Onun qardaşı
Onun haqqında kitab yazıb mənim qardaşım Amerika'da. Mən onun kitabını oxumuşam. İndi o bilmir bu işləri, amma biz bilirik. Deyir, biz gəldik Qaradağlı kəndinə. Bilirsiniz də Qaradağlı. Martuni rayonunda. Yox, Martuni'de. O Xocalıdan ümumiyyətlə o... Qəzası olan... Yox, Hirtalyot Qarakənddə olub. Deməli, Qaradağlı o Xocalıdan 3 gün, 4 gün qabaq onlar öldürdülər hamısını. Ona görə o Xocalıya elə qarışdı ki, bu cəmaatın ondan heç xəbəri yoxdur. Orada faktiki 85 nəfəri öldürdülər. Özdə onun 50-yə yaxınını yandırdılar. Şey, nə deyirlər o, bizdə deyirlər o samasvald, Rusça maşınına yığıblar. Ondan sonra deyir, düşürdülər və orada arx var, töktülər, orada öldürdülər, sonra yandırdılar. Onu həmin Monte Melkonyanın qardaşı deyir ki, mən onu özüm gördüm, necə yandırdılar. Amma ondan öncə, hələ bir ay qabaq, deyir, biz gəldik ki, Qaradağlını çıxartmağa Stepanakertdən. Qonşu erməni kəndinin cəmatı töküldü ki, siz buradan rədd olun, çıxın gedin. O, biz min illərdir bir yerdə yaşayırıq, hara siz onlara əl vura bilməzsiniz. Biz deyir, onlar bizi qovdu, biz gəldik Stepanakertə. Orada xəbər verdik ki, bəs belə-belə, bizi qoymadılar o kəndə gitməyə. Deyir, bir neçə gün sonra biz gəldik. Nə bilim, o tarix belə var orada. Kəndi təzədən onun yanındakı Kiçan kəndidir, bilmirəm nədir. Erməni kəndini yığdıq bütün cəmaatı, deyir, məktəbin qarşısına. Nə qədər biz dedik ki, biz sizin üçün köməyə gəlmişik, biz burada qalaq. Heç kim, deyir, dinmədi. Bütün kənd yığılmış. Axırda bir qadın çıxdı, o dedi ki, hə, siz qalasınız burada, siz kömək. Elə bil ki, bir nəfərlə, deyir, bizim taleyimiz həll oldu. Ondan sonra biri də, deyir, bizi dəstəklədi. Biz, deyir, belə oraya yol tapdıq. Yəni, sözüm odur ki, burada həqiqətən münasibətlər belə idi. Çox yaxşı, tarixi, xeyir, şəhər, dostluq, kirvə. Mən, misal üçün, mən Qubadlı rayonlanım, biz elə Kafan rayonu ilə qonşuyuq. Bizim Kafan rayonu hamısı ilə bizim cəmaat çox dost münasibətdə idi. Yeganə bəlkə biz bütün Ermənistanda ən gözəl bəlkə də rayon elə Kafandı da, hansı ki, ən böyük rayonlardan biri idi. Bütün Qubadlı rayonun bəlkə o tutduqları kirvələrin, əhalinin yardan çoxu Kafanlı ermənilər idi. Və onlar da hər zaman bizim kəndlərdə idilər. Gəlirdilər qonaq, balıq tutmağa, necə sonra onların konserv zavodu vardı, bizim meyvələri onlar alırdı, aparırdı, bizlərdə qalırdılar, hamı dostudur. Həm də bütün Kafanın da 30%-nə yaxını Azərbaycanlılar idi. Kafanın özündə yaşayırdılar. Orada da hər cür şərait vardı. Bütün Azərbaycan əhalisi, Bakı-Kafan qatarı vardı. Misal üçün, Əli Bayramdan başlayaraq bütün millət yığılıb Kafana gedirdi alverilməyə. O, Sovet dönəmində Azərbaycanda nə ət vardı, nə yağ, nə də ki, bir parça. Belə deyək, açıqın. Azərbaycan, məsələn, 1 milyon ton pambıq verirdi, amma deyirlər, 1 metr çit yoxdur. Amma hər şey Kafandaydı. Ermənistan bollu oldu. Gedirdilər, cəmaat oradan alırdı. Ona görə orada hər şey çox qaynayıb qarışmışdılar. Və mən inanıram ki, indi də bu dəqiqə münasibət yaransın, yenə o qarşılıqlı maraq əsasında çox yaxşı münasibət qurulacaq. İkinci, mən bu hadisələr vaxtı erməni televiziyasına baxıram. Misal üçün, o Talışdan çıxan, Madagizdən çıxan cəmaata baxırsan, evlərini göstər, evinin içinə. Mən təsəvvür eləmirəm ki, bizlərdə indi elə adamlar evləri ola, İçərisi nə gündədir, o qədər pis gündə yaşayır ki, faktiki onlar orada girov halındadır. Və onlar da kənardan çox onu bir qismini gətirmişdilər. İndi hamısı qaçıb getdi. Bir də deyir, heç biz qayıtmayacaq. Və artıq üçüncü dəfədir, deyir, biz çıxırıq. Yəni, baxırsan ki, onlar Azərbaycan tərkibində olsa, daha yaxşı yaşayar. Necə ki, daha çox pensiyalar, yaxud maaş gəlib işləyər, pul alar. Yəni, baxımdan... Məsəl üçün, sülh yaranarsa, belə deyək, Azərbaycan torpaqları işğaldan azad olunarsa, o zaman düşünmürəm ki, ermənilərlə Azərbaycanlılar arasında pis münasibət olsun. Yox, əksinə, məncə daha yaxşı münasibət olar. Əsim bəy, siz nə düşünürsünüz? Birgə yaşayış mümkündürmü bundan sonra? Doğrusu, yenə də ətrafı İlxan bəy məsələyə münasibət bildirdi. Biz... Bilirsiniz ki, münaqişənin, yəni bu problemin
tarixi köklərinə baxanda çox doğrudan uzun bir zamandır. Mən bayaq ona görə vurğu saldım onun üzərinə. Bir xatırlatma eləyim, mənim öz mərhum babam Qafqaz İslam Ordusunun əskəri olubdur. O zaman Nuru Paşanın rəhbərliyi altında həm Bakının daşnaqlardan təmizlənməsində, həm də Qarabağda, xüsusilə Əsgəran döyüşündə xüsusilə fəallıq göstəribdir. Onun xatirələrini mən xatırlayıram. O dönəmdə deməli, o danışırdı ki, hansı ərazidə bələkdə olan körpədən tutmuş, yəni güclə yerimə imkanı olan qocaya qədər heç kəsə aman vermədən ermənilər süngüdən keçirirdilər. Yəni həmin dönəmdə onlar müdaxilə eləmişdilər və də oradan insanlara görünməyən işkəncələrlə məhv eləmişdilər. Və həmin dönəmdən sonra bilirsiniz ki, Sovet dönəmində İlxan bəy doğru deyir. Yəni biz birgə bir dövlətin çətiri altında bir qanunları ilə yaşayan zaman o proseslərin bir çoxu unuduldu. Bir nəsil dəyişməsi o prosesi sanki biraz arxa plana atdı. Amma biz sonradan gördük, üstündən 90 il keçəndən sonra Xocalıda da yenə bu toplum yenə eyni şeyi törətdi. Deməli, burada biz təbii ki, düşmənçiliyə çağırış bu heç bir halda doğru deyil. Hər bir zaman insanları sülhə çağırmaq lazımdır. Çünki düşmənçilik belə bir şeydir ki, hər iki tərəfi var. Sən də öldürürsən, o da səni öldürür. Ona görə sülh təbii ki, ən ideal variantdır. Amma biz unutmamalıyıq ki, çox məkirli, xüsusilə də bizim ərazilərimizlə bağlı, bizim milli belə deyək, o mənsubluğumuzla bağlı çox aqressiv olan qonşularımız var bizə qarşı və bunlardan daim istifadə edir. Yəni o proseslərdə belə götürək, bu gənc nəslin hər biri xatırlayır yəqin ki, Xocalı hadisələrini, onun ağrılarını, acılarını unuda bilmir. Biz elə bir mexanizm işləyib hazırlamalıyıq ki, doğrudan da ermənilər bir daha bizə bu fəlakəti yaşatmasın. Ermənilər bir 100 illik dönəmin keçirdilər, bir 101 il bundan öncə genosid siyasəti ilə bütün dünyada bir təbliğat aparır, əzabkeş obrazında özlərini təqdim edirlər. Və onun arxasında gizlənərək, doğrudan da, yəni böyük bir zamandır və çox, baxın, kütləvi qəbirsanlıqlarımız, o soyqırımlar, elə hadisələrin, şəxsən mən Qarabağda özüm şahid olmuşam, Xocalıdan gələn o meyitləri gözümün qabağında canlandıra bilmirəm doğrusu. Yəni o dərəcədə dəhşətli bir işkəncələrin bizim belə deyək də insanlarımız qurbanı olublar. O baxımdan təbii ki, ermənilərin bizim də dost olması heç bir halda bu mənim üçün yaxın perspektivdə, bəlkə heç uzaq perspektivdə də inandırıcı görünmür. Amma biz qonşu kimi bir coğrafiyada yaşamağa məhkumuq. Bayaq doğrudan da İlxan bəy də qeyd elədiyində artıq dünyada bir qlobal proseslər var. Xüsusilə sərhədlərə qapanaraq kimsə yaşamır. Avropa böyük müharibələr aparan dövlətlər indi tamamən bir-birinin sərhədləri də yox. Rahatlıqla gedir, gəlir. Hansı ki onlar da çox amansız müharibələr aparıblar. Ona görə mən nikbinəm, düşünürəm ki, burada bizim həm özümüzün yanaşmamızla, həm xüsusilə... Amma iki ölkə arasındakı bir yaşayışdan getmir. Dağlıq Qarabağda Azərbaycanlı və erməni milliyyətinin eyni yaşamasından gedir. Mən deyim sizə, o da yəni xüsusilə mən onda da bir problem görmürəm. Hesab edirəm ki, əgər Azərbaycanın vətəndaşlığını qəbul eləyib, onun yurisdiksiyasında yaşamağı qəbul eləyibsə erməni toplumu, biz əlbəttə onların da hüquqlarını qorumalıyıq, onlar da bizim vətəndaşımızdır. Azərbaycanda, bilirsiniz, elə başqa-başqa bölgələrdə də ayrı-ayrı millətlər yaşayır. İndi din fərqi olmasa da onlara münasibətlər necədir? Kifayət qədər özlərini ifadə edə bilirlər ölkədə. Yəni bu, qeyd elədiyim kimi, böyük Ermənistan ideologiyasından və böyük bizim qonşularımızın əlində alət olmaqdan erməni toplumu imtina edə bilsə, əlbət ki, bizim birgə yaşayışımız mümkündür. Yox, əks halda torpaqlarımızı işğal eləyib, oturub orada və evdən diktə eləyir. Bu qarşılığında müharibə doğuracaq əlbət ki. Yəni, bunu sən bir topluma nə qədər əzmilətdirə bilərsən? Bir müddət sonra, əlbət ki, görürsünüz, ateşkəs 24 illik zamandan sonra yenidən qalxdı. Bir an içərisində bütün Azərbaycan toplumu müharibə əhval ruhiyyəsinə kökləndi. Amma erməni auditoriyası əksin oldu. İlxan bəy doğru deyir. Onlarda bir məyusluq, sanki anladılar ki, burada bunlar davamlı olaraq belə rahat yaşaya bilməz, təhlükəsiz yaşaya bilməz. O baxımdan mən də hesab edirəm ki,
Birgə yaşayış bugün bəlkə biraz çətin görünür, amma bunu zaman-zaman yəni doğru siyasi və hüquqi strategiyayla yerində oturtmaq mümkündür. Nəsim bəy, elə siz davam edin. Sülhü kim istəmir? Və yaxud da sülh üçün nə lazımdır? Sülhü istəməyən hakimiyyətlərdir mi, yoxsa xalqlardır? Əslində, mürəkkəbdir burada durum, amma belə deyərdim. Burada hər iki tərəfin, bilirsiniz, uzun müddət müstəmləkədə yaşamış, işğalda yaşamış xalqlar, xüsusilə avtoritar və totalitar rejimlərin xalqları ki var, bunlar daim totalitar təbliğatın təsiri altında olur. Yəni, bunları o aparılan təbliğatın özünün təsirləri elə olur ki, o toplumu istədiyin istiqaməti istiqamətləndirə bilirsən. Bəzən onları gülçəklə, dostluq belə apavasına yatırırsan, bəzən o düşmənçilik apavasını gücləndirirsən. Mən sizin elə verilişlərin birində də qeyd eləmişdim ki, avtoritar rejimlər toplumu uşağa çevirir. Tez sevinir, tez kədərlənir, tez unutqan olur. Özü düşünməyi, beyninə yük etmək istəmir. Yəni, bu məsələlər faktik olaraq hakimiyyətlər toplumları bir növ belə deyək də yetişdirir, formalaşdırır. Bugün mən qeyd elədiyim kimi, həm Azərbaycan tərəfində, həm Ermənistan tərəfində xalqın iradəsi ilə tam azad şəkildə hesablaşmaq marağında olan hakimiyyətlər yoxdur. Və bu hakimiyyətlər istəyirlər ki, bu toplumlar elə bir-birinə qarşı biraz düşmən münasibətdə olsunlar. Bunlar nə qədər bir-birinə düşmən münasibətdə olsa, bunların apardığı siyasət, o daxili auditoriyanı şantaj edərək, demokratik dəyişikliklərdə qarşısını kəsmək üçün bir vasitədir. Bu baxımdan mən hesab edirəm ki, xüsusilə bizim bugün sülh istəməyən tərəflər arasında toplumları deyil, ayrı-ayrı sadə insanları deyil, daha çox hökumətlərin yanaşmalarını biz diqqətə almalıyıq. Bu da qeyd elədim ki, burada da qüvvətləndirici amil budur ki, sağımız, solumuz, İran və Rusiya xüsusilə istəmir ki, bu bölgədə həm demokratik, həm sülh şəraitində yaşayan bir dövlətlər mövcud olsun. Yəni, bu çətin dönəmin keçirilməsi üçün də təbii ki, var çıxış yolları, strategiya var. Yəqin ki, indi başqa verilişlərdə olarsa imkanlar, bu barədə də danışarıq. Yaxın bəy, siz nə düşünürsünüz? Bilirsiniz, o sualın qoyuluşuna cavab vermək çətindir. Mən də sizin suala belə cavab verərdim. Hə, ermənilər də istəyir sülh Azərbaycanı. Bəs hakimiyyətlər? Hakimiyyət də istəyir. Bəs onda niyə sülh əldə olunmur? Biz bayaq o haqda dedik axı nəyə görə? Ki, yəni bu, onun sülhə baxışı, baxırsınız İsrailə siz geçsəniz, orada yüzlərlə sülh tədqiqatları, sülh yaratma, sülh, sülh araşdırmaları, sülh uğrunda, nə bilməyə, sülhlə bağlı 1000 dənə təşkilat var. Amma hamısı, heç biri razı deyil ki, İsrail tutduğu torpaqlardan çıxsın İsrail. Məqsəd nədir? Elə mexanizmlər yaratsın ki, onların o sülh mərkəzlərini, elə mexanizmlər yaratsın, elə təşkilatlar yaratsın ki, onların o işğalını bərayət versin. Şimdi burada da ermənilər deyir, biz sülh istəyirik. Səndən bizdən çox deyirlər. Onlar deyir ki, biz atəşkəsin 100 il qalmasını istəyirik. O sülhdür, sülhdür də müəyyən mənada nisbi sülhdür. Amma biz istəmirik, yox, deyirik ki, davamlı qalmaz. Nəyə görə? Çünki o torpaqları tutub, o 100 ildə belə qalsa, 200 ildə onun marağına uyğundur. Və onun sülhə baxışı budur ki, Azərbaycanla sülhə gedərik, bir neçə rayonu çıxmaq şərti ilə Kəlbəcər və Laçında ermənilərdə qalmaq şərti ilə Dağlıq Qarabağında müstəqilliyini tanımaqla biz bu sülhə razıyıq. Bax, budur onların baxışı sülhə. Biz isə deyirik ki, bizim torpaqlarımız işğal olunub, yüz minlərlə insanın həyatı məhv edilib, humanitar baxımdan bu, o biri tərəfdən hüquq baxımdan, beynəlxalq hüquq baxımdan suveren dövlətin ərazisi işğal olunub, onun ərazisində onun özündən çox, özünün silahlı qüvvələrindən çox texnika yerləşdirilib, onun təhlükəsizliyi göydən asılıdır, dövlət kimi qalması göydən asılıdır. Bax, məsələ belədir. Bunu yəni bu cür düşünürəm ki, məsələni bu cür qoymaq. Yoxsa desək ki, sülh biz istəyirik, istəmir. Onlar da istəyir, biz də istəyir. Onların öz şərti var. Azərbaycan isə deyir ki, mən
O şərt belədir ki, yəni mən öz evimə getməyim, öz torpaqlarımı da erməni tərəfinə razılıq verim, peşkəş edim və sülh olsun. Yəni ortaq məxrəci tapmaq o qədər də asan deyil. Ortaq məxrəc siz nəyi deyirsiniz ki? Yəni bu münaqişənin ortaq məxrəcin nəyi yoxdur? Bu sülh danışıqlarında da bu hər dəfə qeyd olunur ki, Erməni qüvvələr bunu beynəlxalq ictimaiyyət də, dünya birliyi də, BMT-si də, ATƏT-i də belə tələb edir ki, Erməni qüvvələri işğal etdiyi rayonlardan çıxsın və Azərbaycan tərəfi də bəyan edib ki, hələ o zamanlar Heydər Əliyev tərəfindən daha çox belə deyək, təntənəli şəkildə ki, ən yüksək dərəcəli muxtariyyət, sonra ən yüksək dərəcəli özünü idarə etmə, dünyada mövcud olan ən yüksək dərəcəli özünü idarə etmə verməyə hazırız. Faktiki olaraq indiki rəhbərlik də orada Dağlıq Qarabağa sonuçda nominal olaraq Azərbaycanın belə deyək, ərazi bütövlüyü çərçivəsində bir mini dövlət, tam suveren bir mini dövlət statusu verməyə hazırdır. Sadəcə ermənilər gəlib çıxıblar bu səviyyəyə, deyirlər ki, rast ki, Azərbaycan buna razıdırsa, onda biraz da onlara təsir və təzik edək, tam müstəqillik qazanaq və məsələni bir dəfəlik həll edək. Nəyə görə? Çünki hərbi baxımdan onlar əlverişli vəziyyətdədir. Çünki Dağlıq Qarabağdan iki dəfə böyük ərazini də işğal altında saxlayır və indiyə kimi, aprelin birinə kimi onlar bu haqda çox yüksək tonla danışırdı. Amma indi onlar ölümcül vəziyyətdədir və hər anda vəziyyətin daha da pisliyə dəyişməsini gözləyirlər. Bu baxımdan Azərbaycan tərəfi indi yenə hərbi addımlar atsa, əraziləri azad etsə, danışıqlarda üstünlük qazanacaq. Amma yenə də sonuçda yenə də həmin orada yaşayan ermənilərə müəyyən status verməsinə razı olacaq və yenə razıdır mən bildiyimə görə. Yəni siz deyən ortaq məxrəc bax budur. Bunu ümumiyyətlə dünya birliyi də normal qarşılayır. Çünki heç bir indi ölkə başqa mövcud ölkənin içindəki, daxilindəki milli azlığa ya etnik qrupa ayrılmaq deyək ki, hüququ vermir. Heç bir beynəlxalq qanunlar vermir. Mən məsəl üçün sizə deyim, şəxsən mən bu işlə illər boyu məşğul olmuşam. Mən məsəl üçün spesifik olaraq Amerika Universitetində, Washingtonda bir illik tədqiqat işim, Fulbright alimi olaraq, bu olub, milli müqəddəratı təyin etmə, avtonomiya, desentralizasiya, bütün bu, heç bir dünyada qanun yoxdur ki, desin ki, milli azlıq ya etnik qrup mövcud dövlətdən ayrıla bilər. Bunun son məsələsi deyirlər Kosova'dır, amma Kosova siyasi məsələdir. O, Serbiya bir imperiya kimi idi, ya Sovet İttifaqı kimi və onu dizi üstə çöktürmək üçün qərb dövlətləri onu bu hala saldı. Amma sona qədər, məsəl üçün 1999-cu ildə İstanbul sammitində ATƏT-in Dağlıq Qarabağın Azərbaycanın tərkib hissəsi olduğu yaxud Azərbaycanın ərazi bütövlüyü, suverenliyi yazılmadığı halda Serbiyanınki yazılmışdı ki, Kosova üstündə də ərazi bütövlüyü, suverenliyi. Amma siyasi gediş, Serbiyanın o cür özünü aparması, onu diz üstə çöktürməyə məcbur etdilər və Kosovanı da tanıdılar. Amma burada beynəlxalq birliyin baxışı budur ki, siz özünüz danışıqlarla həll edin. Bu dəqiqə də baxış odur ki, son statusu tərəflər danışıqlarla həll etsin. Bir tərəfli qayda da yox. Həm də İlxan bəy, ermənilər bir dəfə elə öz müqəddəratını təyin edib Ermənistan dövlətin qrupdur. Yəni, burada onun elə bir iddiada çıxış eləməsi tam əsasızdır. Yox, əsasız deyil. O baxımdan sizin dediyiniz Rakustan yanaşsa əsasız deyil ki, erməni milləti bir yerdə özünü müqəddərə. Onda ərəblər 24 dövləti var. Deyər ki, Yəməndə var, burada Səudiyyədə neyədə, o da bir olsun. Bəhreyn, Katar hamısı, əmirliklər hamısı, müstəqil dövlət, hamısı da eyni bir məxluqdur. Bunlar iddia edir ki, bizim milli müqəddəratımızı təyin etmək hüququmuzu tanıyın. O tanınıb bir dəfə. Azərbaycan tərkibində. BMT-nin üzvü olaraq erməni dövləti var. Məsələni siz demirəm, onu Azərbaycan ümumiyyətlə siyasi rəhbərliyi də elə qoyur. O da səhv yanaşmadır. O cür qoymaq səhv yanaşmadır. O, Azərbaycanın tərkibində onun hüququ yoxdur. Nəyə görə? Beynəlxalq hüquq, heç bir sənəd ona imkan vermir.
Beynəlxalq bütün dünya Azərbaycanı sevmir ki, ona desin ki, hə, beynəlxalq hüquq imkan verir, amma bu Azərbaycanda orada olmaz. Yox, əgər olsaydı belə qanun, belə bir rezolusiya, Azərbaycan heç bir şey edə bilməzdi buna. Deyərdilər ki, o da ayrılmalıdır. Amma bu yoxdur deyinə, heç kim də onu keçə bilmir. Son, misal üçün, 1900, milli müqəddəri təyin etmək haqda bütün prinsiplərin hamısı 60-cı illərdə kolonial xalqlar üçün qəbul edildi. Bütün o vaxtlar Hindistində, Afrikada kolonial xalqlar müstəqillik kazanırdı. Və o zaman 60-cı ildə BMT Baş Məclisinin iki böyük bəyanatı var, rezolüsiyası da, qətnaməsi var ki, milli müqəddəri təyin etmək üçün kolonial xalqların milli müqəddəri. O gəldi. 1974-cü ildə BMT Baş Məclisinin xüsusi konvensiyası var ki, milli müqəddəratı təyin etmək haqqında. Və orada da, bax belə yazılır sonda, heç bir milli müqəddəratı təyin etmə, əgər hər hansı milli müqəddəratı təyin etmə tələbi mövcud dövlətin ərazi bütövlüyü, suverenliyinə ziddirsə, bu qəbul edilməzdir. O, ondan çıxış eləyir bütün dünya. Aynen. Və o, eyni ilə 75 Helsinki son yekun haqqına da sağlayır. Mən əslində ona istinad edirəm ki, doğrudan da o əslində bir hüquqla tənzimlənir artıq. Ona görədir. Yoxsa Azərbaycanın belə deyək, heç nəyinə vurulmuyor bir dünyaçı desin ki böyle. Aydın, təşəkkürüm bildirəm ekspertlərimizə. Konfliktolog İlham Mehdiyev və siyasi şərhçi Nəsim Məmmədinin fikirlərini öyrəndiniz. Ümid Mahmudzadə, Nida Vətəndaş Hərəkatı. Mənim bir iradım var İlham bəyə. İlham bəy bayaq qeyd elədi ki, Ermənistanda Talış kəndindən olan ailələri göstərirdilər, onlar çox pis vəziyyətdədirlər və siz təsəvvür eləmirsiniz ki, Azərbaycanda elə bir pis vəziyyətdə yaşayan evlər olsun və fikirləşmirsiniz ki, gələcəkdə xalqlar öz müqəddəratını həll eləmək istəyəndə onlar Ermənistan, erməni yönümlü Qarabağın təsirində yaşasınlar. Amma məncə siz biraz obyektiv deyildiniz bu mövzuda, çünki məncə bizdən fərqli olaraq Ermənistanda qazilər, əlillər özlərini yandırmırlar, etiraz eləmirlər, onların evləri başlarını uçurulmur, onlar gömrük keçid məntəqəsində incidildikləri üçün qasirlərini atıb etiraz eləmirlər, ən azından bizə bu məlumat gəlib çatmayıb. Çünki Azərbaycan reallığı belədir ki, əgər onlarda elə bir şey olsaydı, bizim bütün telekanallar tirajlayardılar və sevinərdilər. Bu iradımın birinci tərəfi. İkinci tərəfi isə, daha doğrusu sualım hər iki ekspertə idi. Ki, daha çox avtoritar rejimlərdə müharibəni dəstəkləyirlər və müharibədən sizin dediyiniz kimi kozur kimi istifadə edirlər. Erməni indiyə kimi özünü qalib sayır, orada o qazilərin də statusu fərqlidir. Siz baxın da, bu torpaqlar onlarda, indiyə kimi görürsünüz, bu savaş başlayanda yenə oradan töküldülər, gəldilər, göyə ki, onlar bir şey edəcək. Hansı ki, o çox gülünc doğuran bir işidir. Çünki artıq Azərbaycan ordusu o 90-cı illərdəki kimi deyil ki, o belə deyək, onunla gəlsin üz-üzə, yaxud səngər davasına girsin. Yəni, indi artıq müasir müharibənin elementlərini Azərbaycan tərəfi tətbiq eləyir. O baxımdan onların ora gəlməyi bir teatra bənzər bir şeydir. Edə biləcəyi də bir şey yoxdur. İkinci, onların, qazilərin dediyim kimi orada erməni veteranlarının düz deyirsiniz. Çünki onlar orada hakimiyyətdə həmin Qarabağ bu torpaqları işğal edən qüvvələr də hakimiyyətdə. Ermənistan. Müharibə komandasıdır. Müharibə komandasıdır və onlar da həmin Serj Sarkisyan bax, başdan ayağa belə vertikal dərəcədə yerlərdə öz kadrlarını yerləşdirməklə məşğuldur. Məsəl üçün onlar bütün yerli bələdiyyələr, polis qüvvələrində, təhlükəsizlik qüvvələrində onları yerləşdiriblər. Sonra idarələrdə, o baxımdan onu siz doğru deyirsiniz, onlarda o iş nəyə görə? Çünki onların partiyasıdır, öz qüvvələridir. Bizdə, misal üçün, o adamların hamısı, bir qismi öldürüldü 95 Oman hadisələrindən sonra. Bir qismi Surət Hüseynov haqq hesabında tutuldu, işgəncələr öldürüldü, qaçdılar Rusiyaya. Bir qismi əsas hissəsi Rövşən Cavadov hadisəsində
sıradan çıxarıldı, işkəncələrə məruz qaldı, indiyə kimi də türmələrdədir. Sonra bir qismi də qaçıb getdi Rusiyaya. Qalanlar da burada yadınızda da bir qismi yarım müstəqil təşkilat qurmuşlar, sonra onu da dağıtdılar və o bir qismi isə indiki hala uyğunlaşdı. O baxımdan və burada daha çox fərarilər üzə çıxdı, diktə eləməyə başladı. O döyüşçülər yox, fərarilər. Siz indi ilə müqayisə etməyi bir 5 il, 10 il qabağın respublikada gedən təbliğatına yəqin siz uşaqsınız, onu gözünüzə gətirəsiniz, necə bir təbliğat gedirdi. Fərarilər üstünlüyü idi. O döyüşənə də deyirdi ki, mən səni döyüşə göndərməmişəm. O buradakı məmurlar o sözü deyirdi, siz dediyiniz qazilərə. Mən hesab eləmirəm ki, əgər hakimiyyətin hərbi keçmişi yoxdursa, onda deməli hərbi keçmişi olan insanlara qarşı belə diskriminasiya və yaxud haqlarının pozulmasına yol verməlidir. Fərqi yoxdur hakimiyyətin hərbi keçmişi olub ya olmayıb. İkinci tərəfi də odur ki, əgər yenə də xalqlar öz müqəddəratını gələcəkdə həll eləyəcəklərsə, burada söhbət tək hərbiçilərə olan münasibətdən gedmir. Ermənistanla Azərbaycanı müqayisə edəndə demək olar bütün reytinqlərdə demokratiya, insan haqları, azadlıqlar, ifadə azadlığı reytinqlərində hamısında bizdən qat-qat qabaqdadılar. Hətta bəzi reytinqlərdə Gürcüstanı da üstələyirlər. Mən bu problem olmayacaq gələcəkdə. Müharibədən və yaxud sülh danışıqlarından sonra Dağlıq Qarabağın statusu ilə bağlı. Mən bir şey deyim isə, indi o onları daimi izləyən bir adam kimi. Onlarda demokratiya vəziyyəti bizdən üstün deyil. Bizim Azərbaycanın elə xoşbəxtliyi onda olub ki, Ermənistanda da demokratiya yox idi. Əgər olsaydı, daha pis günə düşəcəkdi Azərbaycan. Yox, yoxdur. Sadəcə onlar bizimki kimi bir çox yersiz, qəddar hərəkətlərə getmir ki, burada jurnalistləri, bu QHT üzvlərini həbsxanalara atıb, orada ona işgəncələr vermək, xəstə insanlar orada saxlamaq. Bu cür, bax, bu cür elementlərdən savayı orada da buradakı kimi eyni şəraitdir. Məsəl üçün, Sarıqyan başlamışdı hakimiyyətə iddiaya, gördün onun başına nə oynaşdılar? Özdə hakimiyyətdə, parlamentoda ikinci partiyanın sədri idi. Və onu oradan, sədirlikdən də uzaqlaşdırdı. Bütün vergi sistemində tökdülər ki, onun bütün milyardlıq biznesinin hamısını əlindən alsın. Yalvara-yalvara gəldi Sarkisyana ki, hamısından siyasi bütün fəaliyyətdən əl çəkirəm, biznesimi əl vurma, indi ona tabi oldu. Yəni, son elə gəlişmə odur. Ermənistanda deyim ki, sadəcə onlar daha çox, belə deyək, Azərbaycan elədiyi bu, bilmirik bu, dinindən gəlir onun, mentalitetindən gəlir, bəlkə də nədən gəlir, mən bilmirəm, o hərəkətlərin nəticəsidir. Yoxsa heç fərqi yoxdur. Onlarda üstün bizdən, deyərdim ki, iqtisadi fəaliyyətlə məşğul olmaq daha üstündür, şəraiti çoxdur, üstündür, biznes azadlığı, nəinki bizdə. Bir, mən onu qeyd edərdim. O da ondan doğuşdur ki, heç bir resursu yox idi, onlara şərait yaradırdılar ki, bizneslə hamı məşğul olsun, özünü dolandırsın. Necə ki, indi bizdə devalvasiyadan sonra bu işə keçiblər. Görürsən, indi daha çox şərait yaradırlar ki, hər kəs bizneslə məşğul olsun. Yaratmağa çalışırlar. Hə, çalışırlar, düzdür. Necə, hansı dərəcədə bilmirəm. O baxımdan demokratik, deyək ki, vəziyyət orada, buradan çox fərqlənmir. Düzdür, orada bir... Biraz irəlidir, amma o da heç bir rol oynamır. Xəyal Tağıyev, Əxan bəy, mən bu, siz deyirsiniz ki, ermənilər Azərbaycanlıların son addımlarından sonra qorxuya düşdülər. Yəni, bu daha çox bizim telekanallar bunu belə insanlarımıza çatdırmağa başladılar. Yəni, amma mən ermənilərin bəzi Facebookda və yaxud da digər YouTube kanallarında izləyirəm. Amma daha çox ermənilərin hakimiyyət məncə qorxa bilərlər bu şeylərdə. Amma erməni xalqı mən düşünmürəm. Çünki ermənilər də necə ki, bizimkilər şəhidlərimizi yola salanda toplu şəkildə hər kəs, doğrudan da hər bir Azərbaycanlı çox həvəslənmişdi bu hadisələrdə. Yəni, düşünürdü ki, həqiqədən də müharibə başladı və artıq davam eləyəcək. Ani bir anda hər şey dayandı. Ermənilərdə də mən baxıram ki, məsələn, siz deyirsiniz, erməni xalqı mən düşünmürəm qorxdu. Çünki ermənilər də mitinglər çıxdı, hətta Azərbaycan və Türkiyə bayraqlarını da yandırdılar.
Yəni məncə hakimiyyət qorxa bilər. Yəni necə ki Azərbaycanda da bəlkə məhəllə gəlir ki, o siz dediniz Azərbaycan hakimiyyəti siyasi rəhbərliyi, nədir? Siyasi yəni rəhbərlik zəiflik göstərdi. Onda belə çıxır ki, Ermənistanda rəhbərlik qorxdu, xalq qorxmadı, ayağa durdu. Azərbaycanda da xalq qorxmadı, ayağa qalxdı. Amma rəhbərlik qorxub dala çəkildi. Yəni mən hər iki tərəf istəyirəm cavab versin. Yəni ki, əgər bu cürdürsə, ya bir də mən bir şey öyrənmək istəyirəm. Bu rus kanallarında, yəni ki, Azərbaycan diasporu bəlkə də dünyada ən güclü Rusiya ərazisindədir və Rusiya ərazisində o qədər milyarderlərimiz var, yəni iş adamlarımız var və məhəllə gəlir Rusiyada ən güclü diaspor Azərbaycan diasporudur. Yəni bu danılmaz bir faktdır mənim üçün. Çünki amma Rusiya telekanallarında mən baxdım ki, erməni politoloqları çıxaraq Azərbaycan və Türkiyə əleyhinə yəni o qədər iyrənc şeylər danışdılar ki, yəni bir Azərbaycanlı politoloq normal şəkildə çıxıb onlara cavab vermədi. Ya hansısa bir Azərbaycan tərəfindən onlara konkret bir cavab verilmədi ki, ya onları həmin o telekanallara dövlətləri tərəfindən bir xəbərdarlıq olunmadı ki, yəni bu cür Azərbaycan əleyhinə təxribatlar nəyə görə olub? Yəni ki, əgər haqsız bir yerədirsə, Azərbaycan dövləti o təxribatlara cavab verməyə haqqı vardı məncə. Və dövlət tərəfindən bir dövlət kimi Rusiya dövlətinə öz narazılığını bildirərdilər. Ancaq məhəllə gəlir bunların heç biri olmadı və mən görmədim. Sadəcə bizim sağ olsun Polad müəllim, yəni həqiqətən də o qədər gözəl çıxışlar elədi. Yəni mən onun o bəzi telekanallara verdiyim müsahibəsində baxdım, doğrudan da fəxr elədim ki, yaxşı ki o cür savadlı insanlarımız yəni qalıb Rusiyada və ayağa qalxıb öz narazılıqlarını bildirdilər. Təşəkkür edirəm. Şəxsən mən Azərbaycan telekanallarına baxmıram. Bu 13 il olub. Xəbərim yoxdur ki, heç orada kim nə deyir. Amma qəzetlərdə yazılanları oxuyuram. Yox, siz dediyiniz Ermənistandakı o mitinqlər, bilirsiniz nə üçündür? O bütün Rusiyaya qarşı ki, niyə bizə kömək eləmir? Rusiya niyə bizə kömək eləmir? O təmiz o çıxılmaz vəziyyətdə qalan, tamamilə məyus, tamamilə əzilmiş halda qalan o belə deyək bir xalqın bir etirazı kimidir. Çünki bunlar düşünür ki, bu sizin qulunuzuq, özləri demək, vassalınızıq, bütün nəyər deyirsiz edirik, bütün müttəfiqiniz, hərbi bazanız burada, güya kollektiv müqavilədir, Avrasiya ittifaqına girdi və biz də düşünürdük ki, onlarda da bu cür düşüncə idi ki, Azərbaycan bir addım atarsa Rusiya ilə qarşılaşacaq. Onu elə Azərbaycanda da bu fikri yayırdılar. Bu jurnalistlər, bütün belə deyək də çıxış eləyənlər. Amma onlar o çıxılmazlıqdan çıxan o mitinqlərdə onlar heç də bizdəki kimi, məsəl üçün burada da gənclər çıxıb çox ruh yüksəkliyi ilə başqa mitinqlər keçiriblər. Amma o Ermənistanda o Rusiya əleyhinə idi, bir də hakimiyyətə qarşı. Ki siz bəs deyirdiniz ordu güclüdür, bəs siz deyirsiniz ordu bunu edəcək, bunu yapacaq. Tamam, nə qədər işçilər və gəlib tutublar, hələ gəlirlər. Vahimə qorxu mitingi idi o. Mən onu, necə deyim, məndən pessimist bu işdə 1 apreldən öncə bəlkə də ən az adam olardı. Amma Azərbaycan isə düşdüyü və qazandığı, ordunun hesabına qazandığı vəziyyət tamamilə fərqlidir. İkinci Rusiyada o, bilirsiniz, siz deyirsiniz bizim diaspora güclüdür. Onların da milyarderi çoxdur. Azərbaycanın da, Azərbaycanlılar da deyil bizdən olan milyarderlər, onlar da etnik kökənli başqa millətlərdir, heç onun bu işə qarışacağı da yoxdur çoxunun. İkinci orada bizim əhali çox olması ilə deyil ki, ermənilər daha çox Sovet dönəmindən başlayaraq televizyonlarda, qəzetlərdə çalışırlar. Orada da onların dostlarıdır. Mən burada işləyirəmsə dost olduq, siz də mənim sözümü deyəsiniz, başqasının yox ki. O baxımdan və orada düz deyirsiniz, bizdən heç erməni politoloq da eləsi yoxdur. Bir dənə o Sapojnik bir erməni, Sapojnik səviyyəsində birini çıxardı, bütün günü Türkiyə əleyhinə danışan biri vardı. Doğrudan da Ermənistan və Azərbaycan toplumları arasında bir müqayisə aparsaq, haqlısınız, Ermənistan toplumu bizdən məhz Qarabağla bağlı bu problemə münasibətdə bizdən bir addım üstündür. Və onların hakimiyyətinin də, bayaq da doğrudan da bu da qeyd edildi, hakimiyyətinin də Qarabağ müharibəsi zamanı iştirakçılara münasibətində o fərq var. Amma toplumun bütövlükdə münasibətində əsas
açar bilirsiniz nədir? Erməniləri sanki belə deyək də bu böyük Ermənistan ideyası, onların 100 il bundan qabaq həmin o qondarma soyqırım iddiası bir milli səfərbərlik düsturuna çevirib. O toplum bir an içərisində vahid bir milli ideologiya ətrafında çox asanlıqla birləşə bilir. Hətta onların ən radikal müxalifəti ilə hakimiyyəti çox asanlıqla dil tapır. Yəni o problem onlar üçün birləşdiricidir. O toplum onu yarada bilibdir. O da doğrudan da vahid strateji xətt kimi müəyyən eləyiblər zamanla. Həmin o xəttdə sadiq olaraq hər bir insan özünün üzərinə düşəni eləyib. Bizdə amma yox, bizdə doğrudan da müharibədə gedib əlini qolunu itirən insanlara münasibət son dərəcə acınacaqlı idi son dönəmlərə qədər. Və bu baxımdan o fərq var. Hakimiyyətlərin də belə demokratik baxımdan təbii ki, bizdən ciddi şəkildə fərqlənmir. Ermənistanda da demokratiyanın vəziyyəti son dərəcə ağır qiymətləndirilir. Qeyri-azad ölkələr sırasındadır. Amma Azərbaycanda çox səriştəsiz olaraq vətəndaşların hüquq və azadlıqlarına qarşı bir təcavüz var. Bu, Ermənistanda yoxdur, bu qədər qabarıq şəkildə deyil. Yəni, bir az fikirləri xoşuna gəlməyən insanları yüz cür bəhanə ilə çox asanlıqla həbs eləyib içəriyə salırlar. Müəyyən o əsassız məhkəmələr çıxardır, qərarlar var haqlarında. O baxımdan biz doğrudan da bu məsələdə dövlət olaraq, hökumət olaraq çox ciddi tədbirlər görülməlidir. Bu məsələdə biz Ermənistan toplumundan geri qalırıq. Bu da o bayaq da qeyd elədiniz. Dünyada o imic baxımından Azərbaycanın da mövqeylərin zəiflədir. Orada o diplomatik danışıqlarda da sanki səni zəif tərəfə çevirir. Nə qədər orduda, hərbdə güclü olsan da, bayaq ki, İlxan mənim çox haqlı bir fikir qeyd elədi ki, bir terminin özü belə bəzən çox bir məsələlərdə həll edici rol oynaya bilir. Bir termin, bir söz. O baxımdan Azərbaycan tərəfi sülh yolu ilə də, başqa vasitələrlə də bu problemi həll etmək üçün ilk növbədə öz vətəndaşlarına sahib çıxmalıdır. Öz vətəndaşların hüquq və azadlıqlarına hörmətlə yanaşmalıdır. Məsələn, açarı buradadır. Yoxsa bunu etmədən, baskı altında saxlayıb, bu totalitar təbliğat altında etmək mümkün deyil. Siz elə bilirsiniz, bizim mütəxəssislər yox idi. Gedərdilər orada Moskvada, çıxış deyilərdilər. Bizim nə qədər xaricə gedə bilən istedadlı QHT rəhbərlərinin, mütəxəssislərimizin qondarma ittihamlarla həbsə atdılar. Heç ülkədən çıxış imkanları yoxdur bəzilərinin. Yəni, bunlar da hamısı zaman-zaman rol oynayır. Bu baxımdan hesab edirəm ki, yəni, sual haqlıdır və biz toplum olaraq bu məsələlərə diqqət çəkməliyik. Təşəkkürümü bildirirəm. Başqa sual olan, buyurun xanım. İlahə Əmraslanova, Nida Vətəndaş Hərəkatı İdarəyyət üzvü. Elxan bəy bir neçə dəfə vurğuladı aprel əməliyyatları haqqında. Mən əslində həm mənim özümə vətəndaş kimi çox maraqlıdır, həm də müşahidə elədiyimiz qədər cəmiyyətə də bu çox qaranlıq qalan bir məsələ oldu ki, bu əməliyyatlar birincisi belə deyək, hər iki ekspertimiz əslində əgər bir fikirlər varsa aydınlıq gətirsinlər istəyərdim bu mövzuya. Öncəliklə bu əməliyyatlar, 3-4 günlük bir əməliyyat nəyə görə başladı? Bildiyim qədərilə həm də bu Ermənistan tərəfindən yəni çox da şiddətli atəşkəsin pozulması halı baş verməmişdi. Yəni hücuma keçən tərəf də məncə bizlər idik, biz idik, Azərbaycan dövləti idi. Buna konkret sualı belə qoyum. Buna nə gərək var idi? Yəni və bu 3-4 günlük əməliyyatlar çərçivəsində də biz yetərincə baxmayaraq ki, Müdafiə Nazirliyi o qədər də rəsmi rəqəmləri açıqlamağa çox da meyilli deyildi, amma 100-dən çox şəhid verildi. Hamı bilir ki, və çox ciddi, yəni yüksək 93-100-ə qədər belə deyək, 100-dən çox deməyək, onda 100-ə qədər şəhid verildi və bunların arasında yüksək çinli zabitlər, polkovniklər bildiyimiz qədər kifayət qədər üstünlük təşkil edirdi və yenə də ictimaiyyətə heç bir açıqlama verilmədən hərbi əməliyyatlar dayandırıldı. Təbii ki, bundan sonradan hakimiyyət hərbi sir falan belə deyək, biraz o formaya yönləndirdi ki, hərbi sir də açıqlamaq olmaz, amma məncə burada hərbi nizamnamələrə də diqqət yetirəndə burada elə bir hərbi sir yox idi. İctimaiyyətə bu açıqlanmalı idi. Niyə başladı əməliyyatlar və heç bir açıqlama vermədən bu əməliyyatlar niyə dayandırıldı? 100-ə yaxın şəhid verməyimizə dəyərdimi?
Və bu, əgər sadəcə Ermənistana gözdağı vermək idisə, 3-4 günlük, yəni Elxan müəllim bir neçə dəfə vurğuladı ki, bizim üstünlüyümüz burada üzə çıxdı, Ermənistanda həm xalqda, həm hakimiyyətdə ruh düşkünlüyü yarandı, bizim hərbi qüvvələrimizin də üstünlüyü. Birincisi, bunu soruşurum, əslində 100-ə yaxın, 3-4 gündə 100-ə yaxın şəhid verməyimiz bizim üstünlüyümüzü göstərirmi? Bu uğurdumu? İkincisi de bir tek Ermənistana gözdağı vermek için bu boyda şahit vermeye değerdi mi? Bilirsiniz, o şahit meselesi çok hassas meseledir. O ne demekti? Benim oğlum, onun oğlu, kardeşi, o meseleye icazə verin, ben toxunmuyum. Çünkü onun değerini, onun bərayəti yoxdur axı o insanın. Ölümünün. Ama ben meselenin siyasi tarafını deyirim. Ki Azerbaycan 1 aprel'den önce büyük bir uçurumun dibindeydi. Onun da o dibine de gelip düşmeyi uçurumdaydı. Dibine de düşmeyin sebepçileri bilirsiniz kim oldu? Erdoğan. Türkiye. Türkiye yok. Türkiye demek düz değil. Erdoğan oldu. Erdoğan'ın Rusya təyyarəsini vurması, Rusya ilə düşmə münasibəti yaratması Azərbaycanı o uçurumun dibinə saldı. Və Ermənistan, inanırsınız, 1 apreldə, bax, buradaydı Azərbaycan uçurumun dibində. Düşünün ki, 9 mərtəbənin padvalında Azərbaycandır, başında Ermənistan. Nəyə görə? Çünki Rusya ilə düşmə münasibətdədir Türkiyə. Hər kəsin düşüncəsi də buydu ki, ermənilərin də, rusların da, burada Azərbaycanlıların da, Azərbaycan istənilən addımı atırsa Rusya ilə üzdəşir. Çünki artıq Türkiyə, çünki Türk Rusiyada da düşüncə buydu ki, Azərbaycan, yəni Azərbaycanın misal üçün 90-cı illərdə Rusiya öz uşaqları kimi baxırdı, yadınızdadır. Özləri də deyir ki, naş ribiyyata, svay ribiyyata. Amma indi tamam ayrı münasibətidir. Sözüm gördüyünüz kimi Ruslar Ermənistana gətirib ən müasir silahları, təyyarələr gətirdilər, yeni vertolyot briqadalar. Hələ gətirməkdə də davam edir bu hadisələr olmasıydı. Hamısı nəyə görə? Türkiyəyə görə idi. İndi Erdoğana görə idi, belə deyək. Amma bu, bütün, əvvəl mən axı dedim, bütün dünya birliyi, bütün həmsədirlər də, böyük dövlətlər də hər zaman Azərbaycanı şantaj edirdi ki, siz ermənilərin təklifləriyle razılaşın. Reallıqla razılaşmaq lazımdır. Reallıq da nədir? 22 ildir işğaldır. Təsəvvür edirsiniz? Deyir ki, mən necə idim? İndiki Amerikan həmsədri gəlib 2 ildir bu işlə məşğul olur. Deyir, mən indi gəlmişəm, məni maraqlandırmır kim burada kimi işğal edib. Mən burada mexanikəm. Maşını deyir, vurub, qəzaya düşüb yolda Kürdəmirdə, gətiriblər, qoyublar burada. Profilaktoriyadakı bunu təmir elə. Məni maraqlandırmır maşını kim vurub, dəriyə düşüb. Mənə deyirlər bunu təmir elə. Təsəvvür edirsiniz? Amma indi 1 apreldən sonra Azərbaycan 9-cu mərtəbənin üstündədir, amma Ermənistan o padvaldadır. Mən onu bu dünyanın bu gedən proseslərin içində bunlarla daimi görüşdə olan bir şəxs kimi və Ermənistandakı ovqatı, Moskvadakı və qərb dünyasında hamısı sakitcə Azərbaycanı dəstəklədi. Çünki Azərbaycan ərazisində gedir bu. Ermənilərin 20 illik hərəkətindən hamısı da bezib, amma heç kim açıq surətdə itiraz edə bilmir, etmir. Amma indi vəziyyət tamam dəyişib. O baxımdan bu hərbi əməliyyat uğurlu əməliyyatdır. Biz istəyirdik ki, daha uğurlu olsun. Əgər bircə həftə onu davam etsəydi, indi ən azı 3 rayonu onlardan azad etmiş. Çünki onlar artıq vahimə içində başı pozuq durumda idi. Əslində, sualınızın o hissəsindən başlayaq ki, kim başladı? Şəxsən mən öz müşahidələrimi və yerdən aldığım bəzi məlumatlar əsasında qənaətimi bölüşmək istəyirəm. Orada həmin gecə Ermənistan tərəfdən, daha doğrusu təmas xəttinin qarşı tərəfindən təxribat baş vermişdi Azərbaycan ordusuna qarşı. Və bu Ermənistan-Azərbaycan prezidentlərinin Amerikada olduğu bir dönəmdə, təbii ki, daha çox Rusiyanın marağında olan bir təxribat idi. Və mən bunu nə üçün Rusiyanın marağında olan təxribat kimi qiymətləndirirəm? Həmin dönəmdə prosesdə ən çox hazır olan tərəf Rusiya mediası idi. Sanki Rusiya mediasının əlində bir konspekt var idi öncədən. Onlar həm
məsələ ilə bağlı çox operativ şəkildə özlərinin politoloqlarını işə saldılar, informasiya siyasətini çox hazır durumda idi. Hətta Azərbaycan tərəfinin, haqlısınız, informasiya siyasətinə baxın, biz həmin müddət ərzində nə şəhidlərimizin sayını açıqlaya bildik, nə vurulan texnikalarla bağlı əvvəl təksib elədik, sonra onu təsdiq elədik. Sonra bizim texnikaların vurulub qaldığı ərazilər ki var, o əraziləri indi at çəkmədən deyək ki, onun özü göstərir ki, Azərbaycan tərəfi hücumda olmayıb. Hücuma hazırlıqlı şəkildə keçməyib. Bu bir gözlənilməz təxribatın qarşılığı olub. Hətta Ermənistan toplumunda da, bayaq dedi Elxan müəllim, ermənilərin doğrudan da o ərazilərdən vahimə ilə qaçışı. Heç onlar gözləmirdi ki, həmin ərazilər artilleri ateşinə tutular, bir o qədər zərbə dəyər. Mən o baxımdan daha hazırlıqlı tərəf kimi Rusiya idi. Prosesin arxasında dayanan, bugündəki danışıqlar da göstərir, bir mənalı olaraq hadisələrin bu şəkildə cəryan etməsinin maraqlı tərəf Rusiya idi. Amma Azərbaycan tərəfinin apardığı əməliyyat çox uğurlu idi. Doğrudan da o Azərbaycanda həm əhval-ruhiyyənin qaldırılması baxımından, həm o danışıqların növbəti raundu üçün əlverişli bir pozisiya yaradı Azərbaycan üçün. Və biraz belə deyək də, bütün həm beynəlxalq ictimaiyyətin, həm yerli insanların bu qənaəti var ki, Azərbaycan ordusu öz torpaqlarını azad etmək əzmindədir. Sadəcə siyasi iradə toparlanıb yetərli şəkildə bunu ortaya qoyarsa, ordu bunu etməyə qadirdir. Amma siyasi iradə təbii ki, bu məsələdə hələ ki yetərsizdir. Bu gerçəklik var. Şəhidlərin sayına gəldikdə, bununla bağlı da İlxan mənim də qeyd edəm, bir qısaca bir şey bildirim. Əslində ondan çəkinmək lazım deyil. Təəssüf ki, Azərbaycan Müdafiə Nazirliyinin də açıqlamaları o tonda idi ki, sanki bu şəhidləri gizləmə cəhdi var idi. Çanakkala döyüşündə 250 bin insan şəhid olmuşdu. Amma o, faktik olaraq böyük bir, həmin o dönəmdə Osmanlı İmperiyasının yerində qalan, dağılmış vəziyyətdə olan bir toplumu səfərbərliyə aldı. İnsanlarda elə bir döyüş əzmi, döyüş ruhu yaratdı ki, bütün o müttəfiq ordularını vurub çıxartdılar ərazidən. Yəni, ölüm müharibədə, şəhidlik o mənfi motivasiya deyil, əksinə döyüş əzmin qaldırmalıdır. Təəssüf ki, mən onu gətirirəm ki, Azərbaycan tərəfə əgər məqsəd yönlü əməliyyata başlamış olsaydı, var orada dağılılı insanlar var, bunun strategiyasını işləyib hazırlayardılar. Bu yox idi. Bu yox idi, bu qəflətən baş vermiş və bunlar üçün də gözlənilməz olan bir proses idi. Ona görə gizlədilər. Yoxsa niyə gizləsin? Oğurluqda, hardasa quldurluqda ölməmişdi ki bizim uşaqlarımız. Torpaq uğrunda şəhid olmuşdu. Təşəkkürümü bildirəm gəldiyiniz üçün. Qonaqlarımız konfliktoloq İlxan Mehdiyev və siyasi şərhçi Nəsim Məmmədlidir. Bir daha təşəkkürümü bildirəm həm auditoriyaya, həm də qonaqlarımıza gəldikləri üçün və öz fikirlərini bildirdikləri üçün. İctimai müzakirə burada yekunlaşır. Növbəti görüşlərə dək sağ olun.